lütf qıl ki, ey Xuda, təbim mənim olsun rəvan, anlasın mətləb nədir şeirimdə boy piri cavan, dərdimi anlatmasam bir-bir olur halim yaman, olmasın heç bir müsəlman bircə anlıq nagüman, eyliyər bir gün zühur əldə o mövla Zülfüqar. Ey tutan dünyanı üstün ahirətdən, bir dayan, yatmısan qəflətdəsən, aç gözlərin, tərpən, oyan. Ey zavallı, bir düşün gəldikdə ol sahib zaman, əldə şəmşiri xuda zalimlərə verməz aman, kəsməsə zülmün kökün, girməz qına ta Zülfüqar. Alsa rüsxət Tanrıdan gözlərdə höccət var olar. O tutar kafərlər üçün nur dünya nar olar. Zülm edən kafər qovum göz qırpımında xar olar. Bircə yol höccət bəs eylər söyləsə ya Zülfüqar. Bir daha zülm etmərəm Qur'anı and iç indidən. Əkdüyün xari gülüstandan gedib biç indidən, əhli təqva səhvünə fürsət ikən keç indidən, gün gələr peşman olarsan, ahirət seç indidən, gün gələr peşman olarsan, aqibət seç indidən, boynuva minnət sən xoşdur gələ ya Zülfüqar. Gəl ağa, əhvala bax məzlumilərdə ah elə, Hək nədir, batil nədir, gəl bir də bir izah elə. Qaflət isə xab olan qafilləri agah elə. Çək qınından Zülfüqari bizləri islah elə. Çün çətin islah olar, görməzsə dünya Zülfüqar. Gələcək, qəm yemə məhdi bana gələcək. Ağam, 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 Aşıq-ı məşuq arasında nə lazımdır niqab? Ah, cəmalından niqabi qalmadı bizlərdə tam. Gül cəmalından ötür, gəl qəlbimiz oldu kəbab. Aşıqların səndən ötür eylür nəva aləmlərə. Ey səfayı, küllü aləm, ver səfa aləmlərə. Günün cilvəsi daim görünür, süfü sadiqdən əlayim görünür.
artık ayım görünür. Yâr-ı mehbubi dilara gelince Kâbe'den zahir olan vakte imam, imam. Direceği âleme ilan kıyam. Dilde tekbir Kuda, elde hisam. İngilab etmeye berfa gelecek. Ey gözüm anlama Mevla gelecek. Gem yeme Mehdi bana gelecek. Ey gözüm anlama Mevla gelecek. Gem yeme Mehdi bana gözüyle bu fena dünyaya çalışır meylelesin rızvan olan mevaya. Resulullah buyurup cennet isteyen kester bes eder eşkiyle baksa Ali Mevla'ya. Tüm könüllerde Ali eşkinin öz mayesi var. Bu tesadüf ki değil mütlek onun gayesi var. Her ticaret növünün bazarı sermayesi var. Eşki bazarına kim axtara gel sermaye. Bəs edər eşkiyle bax səli Mevla'ya. Sağ ol şair oğlan hazırsın. Bu toy bedenle təqva libası giyenlerin toydur. Təqva İmam Sadiq Aleyhisselam buyurur ki, alimlerden özür istəyirəm. Allah'ın razı olduğu yerdə olmaq, görsənmək, Allah'ın razı olmadığı yerdə olmamaq, görsənməmək. Bu gözəl məclisimiz Allah'ın razı olduğu, mələklərin dua elədiyi, müştaq olduğu gözəl bir məclisdir. Allah həmkə sizlərə də, bizlərə də Allah'ın xoşuna gələn məclislərdə iştirak eləməyi nəsib eləsin. Bu toy halike kalbine secde edenlerin toyudur. Bu toy Ali Kulamiyan Hanım Zehra Keniziye diyenlerin toyudur. Bu toy İmam Zaman Ağa'nın İntizarında olanların toydu. Ben aşıkım boyuna ay. Kâmetine boyuna Peygamberimiz olur ki imamımız. Dua ile senin bu güzel Peygamberimiz, 12 imamımız dua eyler ay Muhammed. Senin bu güzel toyuna inşallah. Gezdim karış karış Azerbaycan'ı. Vətənimə benzer tay olabilmez. Gördüm her mahalın gür toylarını. İslam'ı toy kimi toy olabilmez. Niye? Çünkü bu toyda alemleri yoktan var eləyən o güzel Allah'ın adına, nuruna, Peygamber Əhl-i Beytinin nuruna cəm olmuşum. Allah sizleri, bizleri, Peygamber onun pak Əhl-i Beytindən ayrı salmasın inşallah.
Sahibə zəman məhdi, lali cinan məhdi. Sahibə zəman məhdi, lali cinan məhdi. Adına əzər güllər, aşıq əminan məhdi. Adına əzər güllər, aşıq əminan məhdi. Cəddinə bənzər gözünün dildi şəhlaya dəyər. Cəddinə bənzər gözünün dildi şəhlaya dəyər. Hər yerə qoysa qədəmin cənnəti əlaya dəyər. Hər yerə qoysa qədəmin cənnəti əlaya dəyər. Hatimənin oğludur bu, Hatimənin oğludur bu. Bir tükü dünyaya dəyər. Sahibə zəman məhdi, lali cinan məhdi. Sahibə zəman məhdi, lali cinan məhdi. Adına əzər güllər, aşıq əminan məhdi. Adına əzər güllər, aşıq əminan məhdi. Belə ki bizdə bilək Yusufin bənzəridir gözləri şəhla deyərəm. Sorsalar kimdir əli məhz belə ki bizdə bilək Yusufin bənzəridir gözləri şəhla deyərəm. Dilimi doğrasalar eyləsələr dilim dilim yenə bir parça dilimlə əlim övla deyərəm. Səyyar-ı şəhər Əlidir söylədi həzrət o elm şəhrinə dər. Adəmin elmini görmək diləyən varsa əgər getməsin keçmişə, getməsin keçmişə keçmişdə olan ləvaya bəs edər eşqi ilə baxsa Əli Mövlaya. Etsə də 9 əsr təbliğ həqin varlığını Həzrəti Nuh'a edib qövmi inatkarlığını O da öz qövminə göstərdi əzimkarlığını Baxmaq istərsə əgər ümmətim o həntaya Bəs edər eşqi ilə, baxsa Əli Mövlaya Sağ olasın Mən Əli eşqinə dünya dolu sevda deyər Mənə lazım deyil bu bir vəfa dünya deyərəm Mənə li eşqinə dünya dolu sevda deyərəm Mənə lazım deyil bu bir vəfa dünya deyərəm Dilimi doğrasalar, eyləsələr dilim dilim Yenə bir parça dilimlə əlim övla deyərəm Elə istəyirəm, ustada söz verək, o gözəl şeyləri ilə mən sizə ziynət versin, Allah Teala hazını salamat eləsin, ya Allah.
Salavat Peygamber Vali Peygamber Cemali. Allahumma salli ala. Bu toya şadlanır eller ve ürekler sevinir. Bu sedanı yayan etrafa küləklər sevinir. Sənsin istiğfar edir cümlə mələklər sevinir. İlahi lütfeliyibdir sənə nemətli toyun. Çünki Allah bəyənən toydu ziyafətli toyun. Sevinir dostu aşina, açılıbdır baxdın. Zikri Allah ilə ötsün qalan ömrüm vaxtın. Sanki minbərdir sən əyləşdiyin o bəy taxtın. Sən də minbərdə xətib, dini və dəvətli toyun. Çünki Allah bəyənən toydu ziyafətli toyun. Bəzənib məclis elə gəlibdi ləzzət tama, yığışıb mənəvi qardaşlarım bu əyyama. Hərə bir cür çalışır xidmət edə İslama. Bərək Allah sənə ki, İslama xidmətli toyun. Çünki Allah bəyənən toydu ziyafətli toyun. El içində belə bir məclis ilə ad elədün. Məclisə dəvət edib dostlarını yad elədün. Bu halal məclis ilə əhli beyti şad elədün. Sevinir hər bir üçün onlara ziynətli toyun. Çünki Allah bəyənən toydu ziyafətli toyun. Sevir hər kəs əlini, sevməsək gər mində biri. O kəs ölmüş kimidir, olsa da zahirdə diri. Əli divanəsinin cəngidir, meydandır yeri. Səni qorxutmasa meydan, əli divanəsisən. Tərki qıl cismimi ey can, əli bir kəsdir sənə. Onun eşqi ilə dolan aləm ara bəsdir sənə. Çıx bu cismim qəfəsindən, bu ki məhbəsli sənə, nə gərəkdir sənə zindan, əli divanəsi sən. Əlidir məxluqara şah əsərinə qaşin, çün o silmiş nə qədər məzlumin göz yaşın, əqlübün xəncərini çək nəfsin kəs başın, elə cananova qurban, əli divanəsi sən. Əli bir kəsdir, onu göydə fələklər də sevir. Cümlə məxluqat onu pünhan ürəklər də sevir. Əli divanəsini huri mələklər də sevir. Sevin ey cismidəki can, əli divanəsən. Ataya uf da demə, ayəsi vardır Quranın. Əməl etmək buna üçün borcudur hər bir qananın. Şükr et Allaha, sonra öp ayağından ananın. Tüm fəxirdir sənə insan, əli divanəsən. Elə bir toy eləyirsən özü və məlhəm tək. Hamı pərvanədir dövrəndə, yanırsan şəm tək. Nə səbəbdən yığışıb başıva dostlar cəm tək? Çünki ey tazə bəy oğlan, əli divanəsən. Ey gələn məclisə bir halətə bax, sən də sevin. Əlini zikr eləyir şövq ilə xanəndə sevin. Ey halal zadı halaldan doğulan bəndə sevin. Sevinir haluva sübhanəli divanəsən. Ey fəna kəlmə və heyrandı xiridar sənin. Şükr et Allaha. Şükr elə, çünki yaradana təbim var sənin. Titrədir qəlbi nədən yazdığın əşar sənin. Çünki ey şairin ağlan, əli divanəsən. Arif onu tərif eləyib öz kitabında. Alimlər düz qeyd eləyib öz kitabında. Gizli əgər olsaydı mənim söz kitabım, Allaha ağır getməsə bir kəlmə pozardım. Qeyrət sözünə çəkib o bası yazardım. Ya nəbər fəz, ələn dağ, ədən fəz. Ya nəbər fəz, ələn dağ, ədən fəz.
Kərbala'da okuyorsun. Şair, qəm eyləmə, əşarı sərləflərə yazdım. Ərz etdim ağa, çoxdu günahım, elə imdad, ərz eylədi hacətlərimi heylərə yazdım. Sən şəhirsən elmin, dedim həzrətsə buyurdu, şəhrin özü mən babı Əlidir, dərə yazdım. Mən də sarılıb damən övlayı Əliyə, salsın nəzərim bir dəfə mən kəndərə yazdım. Saldıqda nəzər abı həyat var dedi sən üçün, üçün dərdimi şəfqət qulağı Kovsərə yazdım. Kovsər səfəna söylədi dünya ki sədəfdir, mən ağlı əba şairini Gövhərə yazdım. Sən. Bu cümmədə gəldi ya, gəlmədi, gözlərimin yaşını silmədi. Bu cümmədə gəldi ya, gəlmədi, gözlərimin yaşını silmədi. Qələmdə tab eyləmir, kağız üstə əli, deyib ağı billərə, əvəl üstə əli. Səni şəhid elədilər, namaz üstə əli. Yaxşı ki, Zəhra o günü görmədi. Yaxşı ki, Zəhra o günü görmədi. Bu cümlədə gəldi ya, gəlmədi. Bu cümlədə gəldi ya, gəlmədi. Gözlərimin yaşını silmədi. Gözlərimin yaşını silmədi. Cümə günündə Kəbə evindən ağamız Mövlamız zühr edəcək. Allah bizləri ağanın səsinə səs verənlərdən qərar versin. Əzizim zaman gələr, vaxt ötər zaman gələr, əriyinin məqamını anlatmağa, hanım Zəhranın bu gizli qəbri tanıtmağa, imam zaman gələr. Gözlərim kör ola, bizimi görməyən, ümmətin üçün ağlayan, gözümü görməyən. Qorxuram ki öləm ağa, üzümü görməyən, bəlkə xuda mələrə var, bilmədi. Bəlkə xuda mələrə var, bilmədi. Cinlərə təvan gəldi, yari mehriban gəldi, güldü gülşənizə, sahibi zəman gəldi. Çillərə təvan gəldi, yari mehriban gəldi, güldü gülşənizə, sahibi zəman gəldi.
eşqə yar olmaz. Mehdi olmasa eşqə, əhli eşqə yar olmaz. Dillərə təvan gəldi, yari mehriban gəldi. Bizdən razı olsun inşallah. Allah zamanı imamınız övrün təcil eləsin. Allah bəyimizi xoşbaxt eləsin. Çox sağ olun. İnşallah elə mən sizin əvvəli olduğu kimi axırda var. Allah axarı eləsin. Elə qardaşlarımız da biz də deyir, əzizim qalası, şəhər olmaz qalasız. Ay Məhəmməd, biz Bakıya gedəcəyik, sən salamat. Siz salamat qalasız inşallah. Biz də fərəc duasını oxuyaq, əvvəldə Quran oxundu. Elə xahiş elədim qardaşlar da elə getməsinlər. Bir yerdə bəyimizi yola salarıq inşallah. Sübhanallah Velhamdülillah Ve la ilahe illallah Vallahu ekber Allahumma salli ala Muhammedin ve ali Muhammed Allahumma salli ala Muhammedin ve ali Muhammed Allahumma kun li veliyka Hüccet ibn el-Hasan Salavatuka Aleyhi ve ana Abayi Fi havzi sa'a Ve fi kulli sa'a Veliyyan Ve hafizan Ve gayiden Ve nasiran Ve delilen Ve ayna Hatta Tuskinehu erzeke Allah mübarək eləsin inşallah. Allah zaman imamınızı örün təcil eləsin. Bəyimizi yola salaq inşallah. Abey toyun mübarək, abey toyun mübarək, abey toyun mübarək, abey toyun mübarək. Tutay gider minada qurban kəsər, hoc gider minada qurban kəsər. Geçti Necəfdən necə mehlə əsər, geçti Necəfdən necə mehlə əsər. Məclisi ya həstən bəy olan bəzər, məclisi ya həstən bəy olan bəzər. İnşallah. Abey toyun mübarək, abey toyun mübarək, abey toyun mübarək, abey toyun mübarək. Dervişi mədda oxuyur nəğməsi, dervişi mədda oxuyur nəğməsi, açdı bu məclis ara söz sünnəsi. Nuri tutub, gecəyə çürbəsi,